var. Sen o kadar kent turizmi var Azerbaycan. Her şey, denizi var. Deniz, şu toprağı kızıl deniz Azerbaycan. Ve güneş hususi bir turizm növü değil mi? Mesela yani. Avrupa'nın ülkeler var. Onlar güneş görmüyor. Güneş görmen için güneşli ülkeler. Azerbaycan demek 365 günü sefirlenmesi 300 neyse günü güneşli gün hesabı olunur. Yani bu çok bir Xəzər dənizimiz var. Sərvət bu şəhər, bizə. Şəhər yani, dənizin bu məsələdə, bu məsələdə biz bu, bu turizmdən gələn pullar da bilirsiniz necə elə bir bonus pullar sayılır da. Əlavə pul sayılır. Satmırsan, istehsal eləmirsən, neft satmırsan, nə bilmirsən. Yəni əlavə gəlir pul xərcləyir. Gəlir şəkil çəkdir, pul xərcləyir. Gəlir yemək yiyir, pul xərcləyir. Gəlir otelində qalır, pul xərcləyir. Yəni bunu bir inkişaf elətdir. Gəl soruşaq bizim indi Mədəniyyət Turizm Nazirliyindən. Görə bir neynəmsən qardaş? Cəlb eləmək üçün turistləri neynəmsən? Biletvi qaldırıb 1000 manata qoymuşsan? Azərbaycanın qazanacağı pulu azal qazanır.